Hoş geldi sizi, hörmətli dostlar, əziz, mehriban, müəllimlər, uşaqlar, valideynlərimiz, əziz həmkarlarım, əziz Azərbaycan xalqı. Mən sizin hamınızı bu günləri, bu gözəl bayram günü münasibəti ilə təbrik edirəm. Bu günləri elimizin, obamızın ilaxır çərşənbəsidir. Qoy bugün sizə bol ruzi, sevinç gətirsin. Allah Taala üstünüzdə olan bu qara bulqələri, qara buludları çəksin, aparsın. Bugünkü külək aparsın onları. Mən hər birimizə sevinç arzulayıram. Mən hər birimizə şəfa diləyirəm. Mən hər birimizə bol bol arzuların çin olmağını diləyirəm. Və əzizlərim, bu günləri gözəl gündür. Və bu günləri hər birimiz bir-birimizi təbrik edirik. Və mən bu təbrikdən geri qala bilməzdim. Nə mən, nə işçilərimiz bu günləri məktəbdə olan işçilərdir. Yasəmən xanım, Tərana xanım və bizim yeni həkimimiz Sona xanım. Və qədim olan diyarımız Azərbaycanın bir güşəsi. O da qədim olan məktəbimizdən sizə salamlar. Mən bu günləri çox istəyərdim ki, hər birinizin evində gözəl səmənilər bizim ruzimizi, bərəkətimizi bəxş eləyəndir. Və hər birinizin evində qoy şam yandırılsın. Qoy bu şam üzərində hər bir kəs arzusunu, istəyini... Bu günləri hər bir istək arzularınıza çatasınız, əzizlərim. Qoy, bugün, bax belə bir, bundan da artıq, bundan da gözəl konçalar düzəsiniz. Bayramınız mübarək olsun. Gözəl-gözəl bayramlara çıxar. İnşallah sizinlə bərabər. Və bu günləri mən fikirləşdim ki, çox təbrikləri olacaq, ancaq bax belə üstümüzü təbrik olmayacaq. Mən sizi çox sevirəm, sizləri çox sevirəm. Və qədim, doğma Azərbaycanım, canım Azərbaycanım, ürəyim Azərbaycanım. Qoy sənin həmişə imşənlərində bayram əhval rövqəsi olsun. Bayramınız mübarək, əzizlərim. Bayramınız mübarək, əziz Azərbaycanım. Öpürəm sizləri. Təxir.